Vüqar Zamanov, invaziv kardioloq. Həkim kardioloq Vüqar Zamanov Azərbaycan Respublikasının Cəbrayıl rayonunda anadan olub. Vüqar Zamanov 1999-2005-ci illərdə Azərbaycan Tibb Universitetinin pediatriya fakültəsində təhsil almışdır. 2005-2006-cı illərdə kardiologiya üzrə internatura keçmişdir. Vüqar Zamanov 2006-2008-ci illərdə Türkiyə Cumhuriyyəti Çanakkale 18 Mart Universiteti xəstəxanasında invaziv və non-invaziv kardiologiya üzrə təcrübə keçmişdir. 2010-2011-ci illərdə İzmir Universiteti İzmir Medical Park xəstəxanasında invaziv kardiologiya üzrə təcrübə keçmişdir. İnvaziv kardioloq doktor Vüqar Zamanov 2007-ci ildən Mərkəzi Nefsilər xəstəxanasında ürək damar xəstəlikləri mərkəzində fəaliyyət göstərib. Hal-hazırda Vüqar Zamanov Midland Klinikasında kardiologiya şöbəsinə rəhbərlik edir. Doktor Vüqar Zamanovun tibbi xidmət göstərdiyi sahələr: non-invaziv kardiologiya, ekokardiografiya, treadmill test, stress test, transezofagial ekokardiografiya, invaziv kardiologiya, koronar və periferik angiografiya, stent əməliyyatları, perikardiosintez, müvəqqəti və daimi elektrokardiostimulyator implantasiyası. Vaxtaşırı kardiologiya mövzusunda beynəlxalq və yerli elmi praktik konferans və seminarlarda ixtisas artırma kurslarında iştirak edir. İnvaziv kardiologiyada Azərbaycanın tanınmış simalarından biri olan Vüqar Zamanov vaxtaşırı əhalinin tibbi marifləndirilməsində aktiv fəaliyyət göstərir. Kütləvi informasiya vasitələrində, televiziya və radio efirlərində, həmçinin internet vasitəsilə kardioloji xəstəliklərin qarşısının alınması və müalicəsi ilə bağlı əhalini məlumatlandırır. Doktor Vüqar Zamanov Azərbaycan Kardiologiya Cəmiyyətinin, Türkiyə Kardioloji Dərnəyinin və Avropa Kardiologiya Cəmiyyətinin üzvüdür.